Ötmə əməliyyatı edən sürücü qəza törədərək xəsarət alıb. Binəqədə rayonunda 4 avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi baş verib. Qəza Zəngəzur restoranının yaxınlığında qeydə alınıb. Xanım sürücü idarə etdiyi Nissan markalı avtomobillə ötmə əməliyyatı etmək istəyib. Bu zaman onun avtomobili əks yolda hərəkətdə olan Subaru markalı nəqliyyat vasitəsinə çırpılıb. Daha sonra eyni istiqamətdə gedən Chevrolet və Volkswagen markalı avtomobillərdən nəqliyyat vasitələrinə çırpılıb. Nəticədə Subaru markalı avtomobilin sürücüsü xəsarət alıb. Qəza zamanı Nissanın sürücüsü deformasiya uğrayan avtomobildə sıxılmış vəziyyətdə qalıb. Əraziyə Binəqədi rayon Dövlət Yol Polis İdarəsinin və Fövqəladə Hallar Nazirliyinin Binəqədi rayonu üzrə 2 briqadası cəlb edilib. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları avtomobildə sıxılmış vəziyyətdə qalan sürücünü xilas ediblər. Yaralılar xəstəxanaya yerləşdirilib. Qəza nəticəsində xəsarət alan 27 yaşlı Əliyeva Fatimə Əliqızına 4 qəfəsinin və belin küt travması diaqnozu qoyulub. Hadisə nəticəsində yolda tıxac yaranıb. Dövlət Yol Polisi əməkdaşları yolda tənzimləmə işləri aparıblar. Hadisənin təfərrüatı araşdırılır.